Rusiyalı aktrisa Tuğba Büyüküstü'nün yeni sevgilisi Ümit Evirgen'in nişanlı olduğu ortaya çıxdı. Qalmaqalın təfərrüatları və digər xarici show yenilikləri haqda indi biləcəksiniz. Aktrisa Bircə Kalay'ın sevgilisi Can Tunalı ile aile kurduğu iddia edilir. Cütlüğün sosyal medyada paylaştığı foto bunu demeye esas verip. Bircə'nin sol el barmağındaki nişan üzüğü izleyicilerin dikkatinden yayılmayıp, hamı Bircə'nin üçüncü dəfə ərə getdiyini söylüyor. Gerideki Bircə Kalay daha evvel Yer Gök Aşk serialındaki tərəf müqabili Murat Ünalmış'la, daha sonra ise Küçük Ağa serialındaki tərəf müqabili Sarp Levendoğlu ile aileli olub. Bakma 32 yaşlı Amerikalı müğənni Katy Perry Twitter'da 100 milyona çatan ilk şəxs kimi rekord kırıb. İfaçı 2009-cu ildeki ilk tweetinden bu yana 8500 tweet atıb ve mindən çox foto paylaşıb. Qeyd edək ki, Perry 2016-cı ildə Twitter'in ən çox təqib edilən adı Justin Bieber ve Taylor Swift'i geridə qoymuşdu. Perry həmçinin Forbes'in açıqladığı ən çox kazanan 100 məşhur siyahısına 33 milyon dollarlıq kazancıyla 95-ci sırada daxil ola bilib. Türkiyəli aktrisa Tuğba Büyüküstün ve sevgilisi Ümid Evirgən Türkiye'nin şov gündəmini zəbt etməyə davam edir. Münasibətlərini mediyadan gizlədən, onları çəkən müxbirlərlə qalmaqallar yaşayan cütlük barədə bəzi məlumatlar əldə edilib. Belə ki, aktrisanın eşq yaşadığı iş adamı Ümid, sən demə 3 ay əvvəl evlilik yolunda ilk addımı atıb. O, Cansu Ağaranı ailəsindən istəmək üçün aktyor dostu Çağatay Ulusoyu da özü ilə bərabər aparıb. Bir neçə ay əvvəl həmin məclisdən çəkilən fotolar sosial şəbəkədə yayılmışdı. Qeyd edək ki, Tuğba Büyüküstün və Ümid Evirgən bir neçə gün öncə paparazzilərin obyektivinə tuş gəlmiş. Ümid isə müxbirin kamerasını alıb şəkilləri silmişdi.